Bakı İslam Əməkdaşlıq Təşkilatı Gənclər Nazirləri Konfransının daimi şurasının iclası keçirilib. Təşkilata üzv ölkələrin gənclər və idman nazirlərinin 2016-cı ildə İstanbulda keçirilən 3-cü sessiyasında qəbul edilən qərara əsasən növbəti 2018-ci ildə keçiriləcək İslam Əməkdaşlıq Təşkilatı Gənclər və İdman Nazirlərinin 4-cü sessiyasına Azərbaycan ev sahibliği edəcək. Gençlik Günü olarak da 3 Eylül gününü karara bağladık. İnşallah bundan sonra daha fazla işbirliği içerisinde gençlerimizin de ve İslam İşbirliği Teşkilatı'nın üye ülkelerinin gençlerinin daha yakın birbirleriyle bir arada yapacakları çalışmalarla tüm İslam dünyasının ve insanlığın geleceğine daha fazla katkıda bulunacağız.